Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Türkiyəli aktyor Cahit Çağıran vəfat edib. Bir az xəbər verir ki, uzun müddətli xərçəng xəstəliyindən əziyyət çəkən sənətçi 61 yaşında dünyasını dəyişib. Xalq artisti Röya Ayxandan xəbər var. Bir az xəbər verir ki, xalq artisti Instagram hesabında yeni fotosunu paylaşıb. Fotoda sənətçinin atası da yer alıb. Onun paylaşımı izleyicilerin marağına səbəb olaraq xoş rəylər yazılıb.